Hoş gəlmisiz sizləri. Əgər yazılanlara inanarsaq, 19-cu əsrdə Avropalılar biləndə ki, qadınların qabırğalarının sayı ilə kişilərin qabırğalarının sayı eynidir, şoka düşüblər. Çünki minillər boyunca inanıblar ki, qadın, daha konkret desək, Havva adəmin qabırğasından yarandığına görə, adəmin simasında bütün kişilərin qabırğalarının sayı Qadınların qabırğalarının sayı ilə müqayisədə bir dənə əskikdir. Bu gün əlbəttə ki, anatomiya elminin sayəsində bir çox mətləbləri bilirik. Və bu mətləbləri bilməyimizin sayəsində də bilirik ki, insan orqanizmasında qadın və kişi fərqi elə də böyük deyil. Amma qadının qabırğasına, qabırğasının e, La dorsu, qadının kişi qabırğasından yaranmasına olan inam getdikcə tündləşən, qatlaşan İslam aləmində çox təsirlər olsun ki, bu gün də aktuallığını qorumaqdadır. Qadının qabırğadan yaranması məsələsi bəlkə də zahirən çox da ziyan verməyən bir hekayət kimi görünə bilər. Amma tarix boyu bu hekayət vasitəsilə qadınlar aşağılanıblar təhqir olunublar, ikinci dərəcəli hardasa məzlum, qul, düzəltmək istəyə istərkən qabırğa kimi sına biləcək tərs, ağıldan əksik, hər zaman kişinin arxasınca gəlməli olan bir varlıq kimi düşlülüb eyni zamanda ona bu cürdə davranılıb. Bəs görəsən, bu hekayətin kökü hardandır? Bu hekayət hardan qaynaqlanır? İlk dəfə qadının qabırğadan yaranması hadisəsi ilə biz Tövratda rastlaşırıq. Yahudilərin dini kitabı olan Tövratda insanın meydana gəlməsi ilə bağlı bir-birinə zidd iki versiya təqdim olunur. 1-ci versiyada, yəni Təkvin 26-da göstərilir ki, Allah yeri, göyü, ulduzları, bitkiləri, heyvanları yaratdıqdan sonra öz surətində, öz sifətində ona bənzəyən bir insan yaratmağa qərar verir. Və burada da məqsəd o olur ki, həm bitkilərə, heyvanlara, ümumiyyətlə yer üzünə hakim olsun həmin bu insan. Və beləliklə Tövratdan oxuyuruq ki, Allah öz surətində bir kişi, bir insan olaraq, bir yəni bir kişi, bir qadın olaraq insanı cücüt yaratdı. İkinci variant birinci variantdan fərqlənir. Ümumiyyətlə qeyd edeyim ki, bu təkcə bir-birinə zidd olan məsələlər təkcə Tövratda deyil, digər başqa dini kitablarda da var. O cümlədən Quranda da bir-birinə zidd olan ayələr var. Yəni bu təkcə Tövratda deyil. Bəli, insanın yaranmasının ikinci variantını biz Tövratda belə görürük. Belə e, daha geniş desək, e, bu e, adəmi bu torpaqdan yaradır, həvani isə onun qabırğasından. Və bu məsələni də mən bir balaca e, izah etmək istəyirəm. Tövratda göstərilir ki, e, Allah adəmi torpaqdan yaratdıqdan sonra onu gözəl bir bağçaya qoyur və sonra deyir ki, bağçadakı hər ağacın meyvəsindən ye, təkcə xeyri və şəri e, bilmə ağacının Nəvəsindən başqa. Və al Adəm burada ə, deməli cənnətdə gözəl-gözəl yaşamaqdadır, ancaq darıxır. Və darıxdığına görə də ə, Allah onun üçün heyvanları yaradır, amma yenə də Adəm özünü yalnız hiss eləyir. Bu dəfə Adəmin yalnızlığından və kədərli halından məyus olan Allah onun Onu yuxuya verdikdən sonra qabırğasından bir insan yaradır. Bu Havvadır. Beləliklə Tövratdan başlayaraq min illər boyunca insanlar bu hekayətə qadının kişidən yaranması kimi inanmağa başladılar və hələ də inanmaqdadılar. Hekayətin sonunda, yəni Tövratda bəhs edilən hekayətin sonunda ə, göstərilir ki, bir müddət Havva ilə Adəm burada yaşayırlar amma sonra onlar ki ilan ki e, yaxınlaşır və həmin o qadağan olmuş meyvəni həvvaya təqdim eləyir, həvvanı inandırır. Əvvəlcə həvva buna inanır, daha sonra Adəmi inandırır. Beləliklə e, həvva ilə Adəm bilik meyvəsinin dadına baxandan sonra, qadağan olmuş bu meyvənin dadına baxandan sonra qanunu pozurlar və ilan da, Adəm də, həvva da o zamanlar etibarən cənnətdən quvurur. Və burada da bir məsələni qeyd eləyim ki, ə, ə, Talmudda həmin ilan Lilith formasında göstərilir. Yəni daha bir variant da var. Əslində 3-cü variant da var. Ə, i̇nsanın yaranması məsələsində bu variantda da göstərilir ki, ə, Adəmin birinci arvadı Lilith olub, onlar hər ikisi eyni torpaqdan yaranıblar. Sadəcə olaraq arası, aralarında olan Bu bahs edəndən sonra Lilit acıq eliyib gedir və beləliklə adam tək qalır. Ondan sonra ə, Allah həvvanı yaradır və Lilit də ilan şəklində gəlib hər ikisindən qısa alır. Ümumiyyətlə ə, Quranda insanın ə, yaradılışı çeşidli surələrlə bir-birindən fərqlənən ayələrlə verilir. Məsələn, çamurdan yaranır insan, qara torpaqdan, sulu torpaqdan, cildən, bişmiş torpaqdan, sudan, qan, e, torpaq, su qarışığı, nüftədən, ət qarışığından və s. Yəni müxtəlif e, versiyalar var burada və onları mən oxumaq istəyirəm. Suqə surəsində deyilir. O sudan bir beşər yaradıb ona nəsil və soy verəndir. Allah nəzərdə tutulur. Rəhman surəsində deyilir: "İnsanı süzmə çamurdan yaratdıq." Əli İmran surəsində deyilir: "Allah insanı bişmiş çamura bənzəyən palçıqdan yaratdı." Secdə surəsində yenə də ə, palçıq olmasa da insanın torpaqdan yaranmasına ə, işarə var. Deyilir ki, Allah Allahın nəzdində İsanın durumu Adəmin durumu kimidir. Allah onu torpaqdan yaratdı. Secdə surəsində deyilir ki, ayə 7-də O çi yarattığı hər şeyi gözəl yapmış, yaratmış və ilk başda, yəni başlanğıcda insanı çamurdan yaratmışdır. Ənəm surəsində ikinci ayədə deyilir. Çünki bizi çamurdan yaradan, ölüm zamanını təqdir edən ancaq odur. Hac surəsində deyilir, Hac surəsində deyilir, ayət 5-də. Ey insanlar, bunu bilin ki, biz sizi torpaqdan, nütfədən, sonra pıqtılaşmış qanddan Sonra hilqəti qeyri-müəyyən olan loxma ət parçasından yaratdıq. Başqa bir yerdə deyilir: "And olsun ki, biz insanı bişmiş quru bir çamurdan, şəkillənmiş sulu bir palçıqdan yaratdıq." Başqa bir ayədə də deyilir ki, "İnsanı palçıqdan, işlənə bilən qara torpaqdan yaratdıq." Və e, və nəhayət sona gəlirəm. Ayət e, başqa bir ayədə də deyilir ki, "Rəbbim mələklərə: Mən palçıqdan, işlənə bilən qara torpaqdan bir insan yaradacam." Onu yaradıb ruhumdan üflədiyimdə ona səcdəyə qapanın, səcdə elyin demişdi. Və burdaca qeyd eləyim ki, daha sonra ilk insanın yaranması ilə bağlı ki, söhbət Adəmin yaranmasından gedir. Gördüyünüz kimi burada insanlardan deyil, insanın yaranmasından gedir. İblisin simasında biz bir daha görürük ki, ilk insan Quranda Adəmdir. Çünki yazır ki, bunun üzərinə İblisdən başqa bütün meleklər səcdə edədilər. Allah, ey İblis, sən səcdə edənlərlə bərabər olmaqla nəyə nəyədən səcdə edənlərə qoşulmursan? E, i̇blis ona deyir ki, palçıqdan, qara torpaqdan yaranan insana səcdə eləmirəm. Və bundan sonra İblis cənnətdən qovulur. Yəni gördüyün kimi burda e, insanların, insanın torpaqdan yaranması məsələsi göstərilir Quranda və e, burada dərhal qeyd eləyim ki, söhbət Adəmdən gedir. Çünki bu oxuduğum ayələrdə açıq şəkildə Adəmin adı verilmir. Amma digər başqa surələrdə və ayələrdə biz həmin insanın kim olduğunu, onun adının nə olduğunu görürük. Məsələn, Əli İmran surəsində 49-da deyilir. Allah Adəmi torpaqdan yaratdı, sonra ona ol dedi və o oldu. Və şübhəsiz Allah Adəmi seçərək üstün elədi. Yenə Əli İmran surəsindədir. Bura qədər artıq biz görürük ki, insan var və o da Adəmdir. Həvvanın adı çəkilmir. Yəni bir çox din mütəkəllimləri hələ də mübahisə içərisindədirlər. İki yerə parçalanırlar. Bəziləri deyirlər ki, İslam dinində Adəmin E, torpaqdan yaranması var, ilk insan olması var, amma heyvanın adəmin qabırğasından yaranması söhbəti yoxdur. Amma digər başqa bir tərəf isə, olan onun e, əksi olan fikrin müdafiəçiləri isə buna işarələr olduğunu göstərir və qeyd eləyim ki, mən də həmin ikinci tərəfin e, fikirlərinə razılaşıram. Çünki burada e, açıq şəkildə deyilir. Nisa surəsində o bir candan e, e, tayını yaratdı. Tay söhbəti burda kimdən gedir? Yəni Allah bir canından, bir nəfəsdən, söhbət adamdan gedir. Onun tayını yaratdı. Kimi? Həvvanı. Başqa bir yerdə deyilir, yəni Ər-Əs-Sûrəsində sizi bir tək nəfəsdən yaradan onunla da rahatlıq tapsın deyə. Yəni rahatlıq tapsın deyə nə mənada? Çünki Tövratda da görmüşdük ki, Adəm darıxdığı üçün, tək qaldığı üçün Allah həvvanı yaratdı. Burda da yenə onunla da rahatlıq tapsın deyə tamamilə Tevratdakının təkrarıdır. Tayını yaratdı. Al yaradan Allahdır. Tay da buradan Allah ə, kimi nəzərdə tutur. Şübhəsiz ki, həvvadan söhbət gedir. O tayına, tayını qucaqlayıb sarılınca tayı xəfif bir güc yükləndi, hamilə qaldı. Bir müddət keçdi, yükü ağırlaşdı. O vaxt ikisi də birdən Rəbləri olan Allah'a belə bir dua elədilər. Əgər bizə salih bir evlad verirsən, biz şükür edənlərdən olacağıq. Və e, göründüyü kimi burada ayələrdə Allahın Adəmdən bir e, onun arvadını yaratdığı göstərilir. Adəmdən bir varlığın yaratdığını göstərilir. Amma e, şübhəsiz ki Adəmin arasından yaradılacaq. Adam qadın deyil, uşaq doğsun. Amma qabırğa söhbəti məs burda e, Tövratın davamı kimi və baya, yaxud da başqa bir variantı kimi dərhal ağla gəlir. E, Quranda qabırğa sözü işlədilməsə də, hədislərdə bu mövcuddur. Və qeyd eləyim ki, bu bu cür, yəni qabırğa ilə bağlı olan hədislərə İslamda İsrailiyyət e, hekayətləri deyilir. Və xüsusilə Buxarının və Müslimün hekayətlərində e, söylədiyi səhih səh hədislər adlandırılır bunlar hesab edilir. Burada biz qadının əyri qabırğa adlandırılması ilə bağlı e, fikirlərə rast gəlirik. Məsələn, göstərilir ki, e, Məmməd peyğəmbər deyib ki, qadın əyri qabırğa sümüyü kimidir? Onu əgər düzəltməyə çalışırsınız, onu sındırırsınız ə bunun bu hədisin yozumçuları deyirlər ki, ona görə də qadın çünki qadın tərs məxluqdur, ya onu yola verməlisən, ya da onu boşamalısan. Yəni burada qadının düzəlməyən zəka baxımından, ağıl baxımından kişilərdən geri olması məsələsi, yəni necə ki uşaqlarda tərslik olur, bu göstərilir. Çünki tərslik məsələsi həqiqətən də bir zəka məsələsi ilə bağlıdır. Kimdir zəki tərs adam? O adamdır ki, o həqiqətləri görmək istəmir. Ancaq e, dediyim dedikdi deyib, sona qədər öz fikrinin üzərində qalır. O fikrin yanlış və ya həqiqət olmasını araşdırmadan, onu analiz etmədən. Bu baxımdan qadını bucür tərs bir varlıq kimi, yəni qırı, düzəltmək istəsən qıracaqsan deyə tərs bir varlıq kimi təqdimatın təqdimatında da biz qadına qarşı aşağılayıcı e, məqamları da yenə görürük. 19-cu əsrin ortalarından başlayaraq arxeoloji qazıntılar nəticəsində meydana çıxan nəhəng Şumer aləmi bir çox əfsanələrin ilkin qaynağı kimi, ilkin mənşəyi kimi kəşf olunmağa başladı. Yəni biz görürük ki, Tövrət hekayələrində ilk insan torpaqdan yaranır və ilk insanın yaranmasında əsas məqsəd də bütün heyvanlara, bütün dünyaya onun hakim olmasıdır. Lakin Şumer əfsanələrində ilk insanın meydana gəlmə səbəbi bir qədər fərqlidir. Və qeyd edeyim ki, təkcə ə, insanın torpaqdan yaranması və yaxud qabırğa məsələsi Şumer hekayələrində ilk mənbə kimi, qaynaq kimi görsənmir. Ümumiyyətlə bir çox əfsanələr özü də təkcə şu, ə, Tövratda və yaxud digər tək allahlı dinlərin müqəddəs kitabında deyil Dünyanın bir çox xalqlarının kültürlərində, həyat tərzində, deyimlərində, atalar sözlərində, ə, o cümlədən mifologiyalarında, əfsanələrində Şumer mətnləri və tabletlər vasitəsilə bizə gəlib çıxan Şumer mətnləri müəyyən dərəcədə əks olunur və bu əks olunmanı biz eyni zamanda tək allahlı dinlərin insanın yaranışı ilə bağlı irəli sürdüyü arqumentlərdə də görə bilərik. Yəni e, yenidən qayıdıram Şumerdə insanın meydana gəlməsi. Bəli, Tövratda dedim ki, insanın e, deməli meydana gəlməsində ona bu ona görə Allah bunu istədi ki, o bütün dünyaya yaratdıqlarından sahib dursun. Amma e, Şumer əfsanələrində biraz fərqli göstərilir. Belə qeyd olunur ki, tabletlərdə belə təsvir olunur ki, Tanrılar və tanrıçalar çoxaldılar, onların işləri başlarından aşdı. Və e, bu zaman onlar tanrıça Nammu-nun yanına getdilər. O tanrıça Nammu ki bütün allahların e, anasıdır. Yəni bütün allahlar ondan meydana gəlib ilk allahdır. E, və qadın cinsindədir. Onun yanına gəlirlər bir çara olmasını istəyirlər. O da oğlu Enki bilik tanrısıdır, eyni zamanda Enki oğlu Enki-ni yuxudan durquzub ona yardım ondan yardım istəyir və və deyir ki, tanrı deməli tanrıların və tanrıçaların belə bir problemi var. Və belə olduqda inki anasına göstəriş verir ki, palçıqdan müəyyən bir şəkil ver və daha sonradakı bunu demək qolunu yarad, ayaqlarını yarad və ona üfür o bir insana çevriləcək. Mətnlərdə, Şumer mətnlərində bu belə yazılır. İnk anasına deyir: "Ey anam, adını verəcəyim məxluq var." Qeyd edeyim. Burada Adəmin adının ə, adını verən əgər tək Allahlı dinlərdə kişi cinsində təsəvvür olan Allahdsa, biz Şumer mətnlərində insanın adını verənin Tanrıça nammə olduğunu görürük. Ey anam, adını verəcəyin məxluq var. Ona tanrıların görüntüsünü ver. Eyni də Tövratda gördünüz kimi, Tövratda da bayaq dediyim kimi, ə, deməli Allah üç suretində yaradır Adəmi. Ona tanrıların görüntüsünü ver. Dipsiz suların çamrını qarışdır, qol və ayaqlarını yarad. Proses gördünüz kimi eynidir. Ey anam, yeni doğulanın taleyini söylə. Budur o bir insan. Və buradan məlum olur ki ilk insanın taleyini verən, ilk insanın adını verən, ilk insanı qolunu, ayağını, ağlını, düşüncəsini, fikrini bir sözlə allahlara bənzər, tanrılara bənzər formada yaradan məs tanrıçadır. Və tanrıça hekayətin sonunda göstərilir ki, mətnin sonunda tanrıça altı insan düzəldib, onlara nəfəsini üfürdü. Yeri gəlmişkən Bu məqamda çox ə, mənim üçün ə, və qıman edirəm ki, elə sizin üçün də maraqlı olan bir məqamdır. Çünki imumiyyətlə üfürməklə can vermək arasında əlaqə ə, biz ə, bayaq ə, deməli Quranda verdin stat verdim. Çünki məsələn yazılır ki, Rəbbim mələklərə demişdi ki, mən palçıqdan bir insan yaralacağam. Ona ruhumdan üfürəcəyəm. O zaman dərhal ona səcdə edin. Bu ə, deməli bayaq oxuduğum Qurandan bir bir ayə idi. Allah insanı yaratdıqdan sonra ruhundan üfürür. Bunun, yəni ruhundan üfürərək canlandırmağın ilk variantını isə biz qeyd elədiyim kimi Şumer Şumer hekayətində görürük və bu da nə ilə bağlı idi? Çünki qeyd elədim ki, bu çox önəmli məsələdir. Çünki sonralar ruh, can, nəfəs məsələsi təkcə Dini mövzular dini ədəbiyyatda əsas mövzu olmayacaq. Eyni zamanda fəlsəfənin də çox ciddi problemlərindən biri olacaq və ki, hansı ki, bu da yenə başlanğıcını dediyim kimi Şumerlərdən götürür. Bu da nə ilə bağlı idi? Çünki qədim insanlar baxırdılar ki, yatan insanlar, öləm insan demək olar ki, eynici görsənir. Hərəkət edəmirlər, eşitmirlər, görmürlər, heç bir duyğu üzvləri fəaliyyətdə deyil. Amma buna baxmayaraq insan nəfəs alırsa, deməli hələ sağdır. Deməli, canlılığı nəfəslə, ruhla əlaqələndirdilər və indi də məsələn belə dua var ki, nəfəsin üstümüzdən əskik olmasın. Çünki canlılıq mənasında, ruh mənasında işlənilir, həm də bu söylədiyim insanın nəfəs alması, verməsi. Və ilk dəfə biz dediyim kimi təxminən 5-6 minil bundan əvvəl yazılmış Şumer tabletlərində biz bunu görürük ki, ə qeyd olunur ki, tanrıça altı insan yaradır və onlara nəfəsindən üfürüb onları canlandırır. Və bir də çox maraqlı burada bir daha bir məqama da istirəm diqqətinizi cəlb edirəm. Hekayətin sonunda göstərilir ki, insanları yaratdıqdan sonra tanrılar və tanrıçalar kif məciz düzətlərlər. Və çoxlu şarab içdilər. Təzədən bir də enki bir də istədi ki, o özü də palçıqdan yenə insan düzəlsin. Tanrıça namus 8 insan, 8 tip insan düzəltdi. Ən ki də insanları düzəltdi, ancaq ən ki düzəltdiyi insanlar nə danışa bildilər, nə hərəkət edə bildilər, nə yemək yeyə bildilər. Və vücud baxımından da, ağıl baxımından da çox pozuq bir şəkildə oldular. Və belə olanda tanrıça ona əsebləşir, çünki onun yaratmış olduğu ə, insanlar həddən artıq naqis vəziyyətdə olan insanlar idi. Və burada İkinci qadınların xeyrinə olan bir məqamı görürük ki, qadının yaratmış olduğu insan daha mükəmməldir. E, kişi tanrını yaratdığı insanlar isə baxmayaraq ki, texnologiyasını o vermişdi, qeyri-mükəmməldir. Və e, bir sözlə biz burdan e, yəni gördüklərimiz budur ki, hələlik insanın daha doğrusu kişinin palçıqdan yaranması məsələsi, torpaqdan yaranması məsələsinin izləri bizi bük şumer ələminə aparır. Və qeyd edeyim ki 1000 illər boyunca bu ideya sonralar İbrani mətnlərində yer aldı, İbrani mətnlərinə də Tevrata keçdi və oradan da gördüyümüz kimi Quranda əks olundu. Yəni arayışlar zamanı ə, palçıq İnsanın palçıqdan, daha doğrusu, kişinin palçıqdan yaranması görüm bizi dünyanın hansı nöqtələrinə götürdü. Yenidə araşdırmalar zamanı bu dəfədə qabırğa məsələsinin ilkin mənbəyini yenidə Şumer tabletlərində gördük. Çünki əgər biz kişinin torpaqdan yarandığını görürüksə, qadının torpaqdan yaranmasının qabırğa ilə, qadın ə, yəni ə, adəmin qabırğası ilə əlaqələndirildiyini dini kitablarda görürük. Bəs əcəba bu məsələ Əslində necədir? E, yəni qabırğa ideyasının ilkin variantı Şumerdə necə özünü inkias etdirir. Qeyd edeyim ki, azı 5000 il bundan əvvəl yazılmış tabletlərdə göstərilir ki, Şumerdə Dilmun adında saf, təmiz, gözəl sulu allahların yaşadığı bir e, ölkə var ki, bu ölkədə e, nə xəstəlik var, nə ölüm mövcuddur. Və e, mən burada hekayətin bəzi yerlərini ixtisar eləyəcəm, çünki o ayrıntılara, e, o orada səslənən arqumentlərə e, sizin diqqətinizi cəlb eləməklə əsas deyəcəyim mövzudan yayınacağımızdan qorxuram. Ona görə də birbaşa qısa şəkildə əsas mətləbə keçirəm ki, orada daha nələr baş verdi? Göstərilir ki, bizə lazım olan hissəni mən demək istəyirəm. Göstərilir ki, ən ki Ə e, Enki'nin toxumlarından Ninhursag həmin bu dilimun bağçasında 8 cür bitki yetişdirdi. Bitkilər yetişdikdən sonra e, Ninhursagın xəbəri olmadan Enki gəlib, e, deməli həmin bitkilərin dadına baxır. Və bunu bundan xəbər tutan tanrıça Ninhursag çox bərg buna açıqlanır və e, ona qarış eləyir, onu ləzzətləndirir və bu lənətləndirmədən sonra Enki çox ağır bir xəstəliyə düşər olur. E, elə bir vəziyyətə düşür ki, artıq tanrılar onun e, son ölümcül bir halda olduğunu görüb e, lənətini geri qaytarmaq üçün və Enki-ni sağaltmaq üçün Ninhursağı axtarmağa başlayırlar. Burda da yenə uzun ə, hekayət var. O axtarış prosesi, tülküyə rast gəlirlər, tülkü gedib onu tapır. Bu burda da yenə bunu da üzərindən çox sürətlə keçmək istəyirəm. Ə, bizə lazım olan məqam budur ki, niyə hursaq tapılır? Və qadağan olunmuş bitkini yediyinə görə, bitkiləri yediyinə görə, xəstələnmiş bilik tanrısı Enkini sağaltmaq üçün hər 8 organa görə Ki, 8 bitkiyə görə 8 orqan xəstələnmişdi. Hər 8 e, orqana görə 8 tanrı və tanrıça yaradır. Qeyd edeyim ki, bunlardan beşi qadın cinsində, üçü isə kişi cinsindədir. Və sağ, e, deməli bu e, tanrıçalardan biri, e, yəni daha doğrusu öncə onu deyim ki, xəstələnmiş o yerlərdən biri ənkinin qabırğası idi. Və onu da sağaldan ilahənin adı, tanrıcanın adı qabırğanın xanımı mənasını verən Nint idi. Şumer dilində nin xanım deməkdir, ti isə qabırğa deməkdir. Tinin bir mənası da həyat deməkdir. Yəni və beləliklə ikinci tərcümədə e, Nintin mənası həyatın xanımı deməkdir. Və e, bu məsələyə e, diqqət çəkir şumeroloq müəlliz Hilmiyacı və göstərir ki, Göründüyüc mod deyir ki, bu hekayə Şumer və Tövratda bir-birinə olduqca paraleldir. Yəni hər ikisində də tanrı bağçasından söhbət gedir, ağaclardan söhbət gedir, qadağan olunmuş meyvədən, meyvənin yeyilməsindən söhbət gedir və lənət yeyildikdən sonra lənətlənmədən söhbət gedir. Mən buraya bir də əlavə eləmək istəyirəm. Əgər ə, ş, deməli Tövratda, yəni qabırğa məsələsinin ilk 2 dəfə qabırğa hadan söhbət ediyən Tövratda ə bilik meyvəsinin yeyilməsindən danışılırsa ilkin variantda Şumer mətnlərində meyvəni yeyən bilik Allahıdır. Bilik tanrısı Enlil'dir. Və ə, və deyim ki, beləliklə Şumerdə qabırğanı sağaltmaq üçün tanrıça yaradılır və eyni ilə Şumer mətnində olduğu kimi, ə, yəni mətnində olduğu kimi ə, Həyat, həyatın xanımı deməkdir Ninti, yaşadan xanımdır ki, iberit dilində də Həvva sözünün mənası eyni ilə olduğu kimi qalır. Və e, bunu da qeyd, eləmək, qeyd eləyim ki, e, digər böyük şumerolog alim Sara Ross Liberman da bu qənaətdədir. Onun da fikrinə görə burdakı ikili məna bütün insanların anası olan Həvvanın nə üçün e, qabırğa sümüyündən yaradılması olmasını, yaradılmış olmasını izah eləyir. Və e, burada unutmaq olmaz ki, yuxularda bəhs olunan, ki mən bayaqdan danışıram bunlardan. Bu bəhs elədiyim Şumer və Tövrat hekayələri arasındakı məsafə zaman həddi təqribən 2000 ilə yaxındır. Və bunlar Nəzərə alsaq ki, ağızdan ağza ötürüldükcə, yazıdan yazıya köçürüldükcə çox böyük dəyişikliklərə uğrayır və tamamilə gördüyümüz kimi, bunun normal qarşılanmaq olar. Və burada bir neçə məqama da toxunmaq istəyirəm. Torpaqdan yaranma məsələsi. E, yeri gəlmişkən. Ümumiyyətlə kültür tarixində bir xüsusiyyət var. İnsanlar həyat tərzində nəyi kəşf edirlərsə, istehsal etdikləri nə varsa, sonralar o onların düşüncələrinə, əfsanələrinə, miflərinə keçir. Məsələn, əvvəlki verişimdə də mən bu barədə danışmışdım. İnsanlar toxuculuğu kəşf eləyəndən sonra, daha doğrusu, qadın toxuculuğu kəşf eləyəndən sonra, toxuculuq ə, artıq burada ə, sonralar bir mifik dini məna qazandı. Məsələn, Moyralar qədim Yunan ə, Yunanda talə ilahələri Moyralar insanların ə, ömrünü ip kimi təsəvvür edirdilər. Biri Moyranın biri insanın ömrünü, ömür ipini toxuyurdu, biri onun uzunluğunu təyin edirdi, o biri də onun istədiyi vaxt kəsirdi. Və qeyd edeyim ki, dilimizdə də ömür və ip arasındakı əlaqə indiyə qədər qalır ki, məsələn, deyirlər ki, filankəs hələ sağdır ipi Allahdan üzülmüyü və sair. Və bu məqam insan taleyinin, ömrünün iplə e, toxuculuqla əlaqəsi e, Norveç e, miflərində də özünü göstərir. E, və eyni ilə duluculuq haqqında da bunu deyə bilərik. Məs duluculuğun kəşfindən sonra ki, insanlar duluculuq vasitəsi ilə müxtəlif qabqacaq düzəltməyə başladılar və yenə də küturoloqlar düşünürlər ki, bunun da əsas müəllifi qadınlardır. Təulluculuq zamanı görünən o idi ki, insan gildən müxtəlif əşyalar, predmetlər düzəldir. Onu sonra onu torpağı bişirib istifadə eləyir. Beləliklə də ə, bu hərəkət, bu aktivlik ə, sonralar insanların düşüncə sisteminə, inanc sisteminə keçdi. Necə qeyd etdiyim kimi, məsələn, Şumerdə dediyim kimi, ə, insanın yaranması eyni ilə qabqaşığın yaranması kimi göstərilir. Necə ki palçıqdan qabqaşıq düzəldilir. Eləcə də e, enki anasına deyir ki, sən palçıqdan dipsiz dənədən bayaq o, o mətnindən parça oxudum, torpağı götürəcəksən, onun qolquçunu belə düzəldəcəksən. Sadəcə yeganə bir şey var ki, ona e, nəfəs e, Tanrı və Tanrıçanın nəfəsini verir, ruhunu üfləyir və o canlanır. Məsələn elə buna görə də deyim ki, e, yaradıcılıq məsələsi Hələ tək Allah dinlərindən də qabaq, heç bir-biri mənalı qarşılanmayıb. Xüsusilə bu ən çox özünü göstərdiyi İslam dinində İslam dini insan yaradıclığına, xüsusilə rəsmdə heykəltəraşlıq sənətinə əsla istibaxmır. Çünki insanı yaradarkən insanın yaradılış prosesində onun özünü Allahla müqayisə edəcəyi düşünülür və bu məqamda ə, Allaha qısqanırlar din xadimləri insanı və bu qeyd eliyim ki dediyim kimi bu ə, təkcə təkallahlı dinlərdə deyil yəni təkallahlı dinlərə qədər də insanın ə, yaratma işi yaradıcılıq məsələsi ə, allahla müqayisə olunmasından həmişə ə, ona açıqlıq baxılıb məsələn yunon mitologiyasından bir fraqmenti sizin yadınıza salım ə, insanlar odun deməli onlara çatdırılmasından sonra o qədər xaruqələr yaradılar ki, özlərini Allahla müqayisə edirlər və baş tanrı Zevs bundan acıqlanıb odu insanların əlindən alır və beləliklə onları cəzalandırmış olur. Və sonra Prometey insanların otsuz qaldığından sonra acılıqdan və soyuqdan su öləcəyini görüb Olimpdən odu oğurlayıb insanlara verir və sonra baş Allah öz tərəfindən cəzalandırılır və nəhayət herakl sorunu qutarır. Yəni burada demək istədiyim budur ki, bu məqamda e, yaratmaq hardasa allahlıq eləməkdir. Bu baxımdan e, hər zaman e, bütün dinlər tərəfindən, hətta paqanist dinlər tərəfindən belə xoş qarşılanmayıb. Yəni bu miflərdə daha doğrusu xoş qarşılanmayıb və e, özünü göstərir də e, sona e, sonda daha bir neçə kəlmə demək istəyirəm. Qədim miflərin bir hissəsi dinləşib, dinləşib inanca çevrilib, digər hissəsi isə nağıl kimi, əfsanə kimi, e, dastan şəklində qəbul edilərək hazırda da mövcuddur. Yəni eyni miflərin bir hissəsi, bir hissəsi kitab müqəddəs kitablara düşdüyünə görə, məsələn, insanın torpaqdan yaranması, qabırğa söhbəti. Ona insanlar inanırlar. Hanslar ki müqəddəs kitablara düşməyib, onlar nağıl şəklində, dastan şəklində e, qəbul edilir. Və sonluğu Cooperin məşhur bir sözüylə bitirmək istəyirəm. Cooper deyir ki, əgər dini kitablarda yazılsaydı ki, ay kiflənmiş pəndirdən yaranıb, insanlar yenə də buna inanacaqlardılar. Təəssüf. Bununla da sizinlə sağollaşıram. Gələn görüşlərə qədər.